Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən əməliyyat məlumatı əsasında keçirilən tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Qadir Baladadaşov saxlanılıb. Binəqədi rayonunda yaşadığı evə baxış zamanı 55 kilogram heroin, 3 kilograma yaxın tiryək, 10 kilogram marixuana, 13 kilogram metamfetamin, 500 ədəd satışı qadağan edilən narkotik tərkibli metadon həbləri və 1 elektron tərəzi götürülüb. Müəyyən olunub ki, Qadir Baladadaşov şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkə vətəndaşı ilə sosial şəbəkələrdə əlaqə yaradaraq küllü miqdarda narkotik vasitənin Azərbaycana gətirilməsinə köməkliyi edib. Daha sonra o, icarəyə götürdüyü avtomobillə narkotik vasitələri masallı yardımlı yolunun kənarında gizlədilən yerdən götürərək Bakıya gətirib. Qadir Baladadaşov həmin xarici ölkə vətəndaşının tapşırığı ilə narkotik maddələrin Bakıda ayrı-ayrı şəxslərə çatdırılmasını və satılmasını təşkil etməliymiş. Bu işdə ona qohumu Səbuhi Həsənov da kömək edib. Hər iki şəxs tutularaq istintaqa təqdim ediliblər. Haradan götürmüsünüz? Masallı yardımın yoluna. Nə vaxt götürmüsünüz? Dünən. Bunu götürməyə niyə gəldiniz? O dediyin olanı satırdı. Nədir bu? Marixuana. Bu qara rəngli olanlar hamısındır. Aydındır. Bax bunlar nədir? Bunlar heroindir. Bunlar nədir bəs ağ rəngli olanlar? Bunlardakı şüşə. Şüşə deyilin, metafdan nəzər tutursunuz. Yardımlı rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbir nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Elşən Ağayev və İlham Əskərov rayonun Qızıldərə adlı ərazisində saxlanılıblar. Onlara məxsus bağlamalara baxış zamanı 14 kilogram yarım heroin, 6 kilograma yaxın marixuana, 90 qram tiryək, 4 kilogram 200 qram metamfetamin, həmçinin 4323 ədəd içərisində metadon həbləri də olan psixotrop tərkibli dərmanlar götürülüb. Araşdırma zamanı məlum olub ki, bu şəxslər də adı istintaqa məlum olmayan xarici ölkə vətəndaşı tərəfindən Azərbaycan ərazisinə keçirilən küllü miqdarda narkotik vasitə və psixotrop maddələri yardımlı ərazisində qəbul ediblər. Daha sonra Elşən Ağayev və İlham Əskərov narkotik vasitələri əvvəlcədən müəyyən edilmiş yerdə gizlətməli və ayrı-ayrı şəxslərə çatdırılmasını təşkil etməli idilər. Qeyd edilən faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin maddələri ilə cinayət işi başlanılıb, onlar tutulub istintaqa cəlb olunub. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.